Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Meyxana ustadı Rəşad Dağlının törətdiyi cinayet əməlinə vəkil Babək Həmidov münasibət bildirir. Bu barədə Həmidov olayı açıqlamasında qeyd edib. Onun sözlərinə görə məhkəmə prosesində ağırlaşdırıcı və yüngülləşdirici hallar nəzərə alındıqdan sonra dəqiq hökm qəbul ediləcək. Ümumilikdə isə qəsdən adam öldürmə məqsədi ilə Rəşad Dağlını 9 ildən 14 ilə qədər həbs cəzası gözləyir. Konkret nəsə demək bütün hüquqi məsələlərdə çətindir. Lakin ümumi qaydada onu demək mümkündür ki, ölümlə nəticələnən hadisə baş verdiyi zaman prokurorluq tərəfindən əksər hallarda cinayət məcəlləsinin qəsdən adam öldürmə maddəsi ilə cinayət işi başlayır. İş istintaqa verilir. Həmin istintaq zamanı hadisənin baş vermə şəraiti, səbəbi, hadisəni ağırlaşdıran və yüngülləşdirən səbəb müəyyən edilir. Məsələn, bıçaq zərbəsini endirdiyi nahiyyəyə görə xüsusi amansızlıqla adam öldürmə maddəsi olub-olmadığı məlum olur. Yaxud polis məntəqəsinə özü yaxınlaşıb təslim olmasını yüngülləşdirici hal kimi saya bilərik. Bundan əlavə, hadisə nəticəsində ölən şəxsin təhrik edici hərəkətləri ola bilər.